Aha, müəyyən qədər formanı ortaya çıxartdıq. Deyək ki, bizim kürəmizə, hansı ki, deyək ki, yox, bu solda hansı ki, siz görürsünüz, o kürəyə uyğun bir işıq düşmə bucağı var. Hansı ki, sağ üst hissədən işıq düşür. Və işığın düşmə bucağına əsasən, təbii ki, siz bunu orada çəkməyə də bilərsiniz. Sadəcə mən bunu göstərmək üçün edirəm. İşığın düşmə bucağına əsasən kürənin kölgəsi də bəlli olmuş olur. İşıq yuxarıdan vurulur və kürənin də kölgəsi bəlli olmuş olur. Və biz bu işığın düşmə bucağına əsasən kölgənin də yerini qoyuruq. Təbii ki, formaya maksimum şəkildə diqqət eləməyimiz vacibdir. Yəni, kölgədə də belə biz formanı düzgün şəkildə göstərək ki, işimiz daha yaxşı və daha səliqəli görsənsin. Bura bir fon verirəm. Yəni, bu prosta tondur, ton veririk bu hissəyə və bunu müəyyən qədər barmağımızla yayıb itiririk. Bundan sonraki proses, hansı ki, işığın dediyi düşmə bucağı var. Solda gördüyünüz rəsmə əsasən də işığın toqquşma nöqtəsindən, hansı ki, bu aşağı toqquşma nöqtəsində bir ovallıq var. Bu ovallıq refleks zonasıdır. Bir dəftər tutsaz daha yaxşı olar ki, terminləri də yadınızda saxlaya biləsiniz. Refleks zonasını da göstəririk. Refleks zonasına əsasən deyə bilərik ki, bunun kürənin bu forması, hansı ki, ovallığı, yumruluğu nə səviyyədədir, nə dərəcədədir. Kürənin bir də görmədiyimiz arxa tərəfdə refleks zonası var. Bunu çəkmək vacib deyil. Yəni, elə böyük bir əhəmiyyət kəsb eləmir. Sadəcə mən bunu nümunə olaraq sizə göstərirəm ki, kürənin forması necədir. Amma burada əsas məsələ bizə lazım olacaq kölgə bu hissədir. Refleks zonamızdır. Eyni qaydada altdakı kölgəmizin də yerini nisbətən tündləşdiririk. Amma təbii ki, bunu yadda saxlayın. Kölgə dərsində tam şəkildə izahat verəcəm bu barədə. Kontur formasında kölgənin yerini əsla saxlamırıq. Bu akademik səhvdir. Yəni, kontur verilə bilər, amma onu kontur kimi saxlamırıq. Müəyyən qədər tona salırıq, kölgəyə salırıq. Bu hissəmiz bizim, dedik ki, refleks zonamızdır və biz bura yüngül ton veririk ştrix vasitəsilə. Gördüyünüz kimi bu hissədə olan ştrixlərim nisbətən aşağıdakı ştrixlərdən daha səliqəli formada atıram. Çünki bu bizim kürənin formasının təməlini oluşduran ştrixlərdir. Və burada bilməli olduğumuz əsas məsələlərdən biri ştrix hansı formada və necə atılmalıdır. Kürənin formasını görürük və buna görə də ştrixlərin bir hissəsi bu formada, bir hissəsi bu formada, bir hissəsi bu formada və bu şəkildə mən ştrixlərin ox işarəsi vasitəsilə izahatını sizə verəcəm. Və bir də yuxarıdan aşağıya doğru ştrixlər atacağıq. Həmçinin aşağı hissənin də kölgəsi var və burada da ştrixlər bu formada formasına əsasən atılacaq. Müəyyən qədər ştrixlər ataq.
Gördüyünüz kimi həmin o ox işarələrinə nəzərən ştrixləri atıram. Və bunu sona gətirənə qədər eləyirəm, amma karandaşı ön hissədə biraz bərk basıram. Sona çatdırdıqda biraz yumşaldıram. Eyni qaydada bu hissədə də onu tətbiq eləmiş olaram. Deyəcəksiniz ki, bəs bu yuxarı hissə beləmi qalacaq? Xeyr, bunun da öz ştrixləri var yuxarıya doğru formasına görə ştrixlər olacaq və bir də bu formada ştrixlər atılacaq. Onu da müəyyən qədər göstərirəm, yuxarıya doğru gətirirəm və itirirəm. Eyni qaydada bu hissəni də. Qətiyyən ştrix atanda qorxmayın. Tam sərbəst şəkildə əliniz öyrəşənə qədər ştrixlər atmağa davam edin. Və burada göstərdiyim kimi aşağıya doğru da ştrixlər atıram bir neçə dənə. Və bir də bunun çarpaz ştrixlərini də atıram ki, ştrixlərim daha səliqəli və gözəl görsənsin. Eyni qaydada yuxarıya doğru da ştrixlər atacağıq. Və bunun da çarpaz ştrixlərini mütləqdir ki, ataq. Və alt hissənin də həmçinin ştrixləri var. Bildiyimiz kimi. Və burada da çarpazlıq qorunmalıdır. Çarpaz formada ştrixlər atılmalıdır. Və bir də bir şey göstərim sizə. Oturduğu səthi çəkirəm ki, daha aydın olsun ki, bizim bu kürə harda oturub, hardadır və necədir. Bu kölgə hətta biraz daha yuxarıya doğru gəlmiş olacaq. Və aşağı hissədən də masanı göstərə bilərsiniz. Bu sizin üçün bir növ avantajdır. Bu formada bir düz xətt çəkməyiniz kifayətdir ki, masanı da göstərmiş olasınız. Kürəni yekunlaşdırmamış bir neçə şey də sizə izah etmək istəyirəm. Bayaq göstərdiyimiz kimi buradan və buradan biz kürənin formasını da belə akademik formada təyin edə bilirik. Eyni qaydada da buradan bayaq göstərdim. Bu formada kürənin formasını təyin eləmiş oluruq. Əlavə olaraq bir neçə şey izah edeyim sizə. Deyək, bizim burada başqa bir vərəqimiz var və burada biz kürə çəkmişik. Eyni qaydada izahata uyğun olaraq. Sol tərəfdən bu dəfə işıq düşür. Eyni qaydada biz bu işığın uzantısını aşağı və bura gətirib buna uyğun şəkildə kürənin kölgəsini və refleks zonasını təyin eləmiş olarıq. Eyni qaydada bu hissə biraz daha tünd, kölgənin düşdüyü hissədir. Və burada refleks zonadır ki, bura biraz daha tünd olur. Yuxarıya doğru da açılır və kürənin forması daha aydın şəkildə ortaya çıxır. Kürənin altındakı kölgə də tünddən açığa doğru ştrix vasitəsilə göstərilir. İşığın düşmə bucağının fərqi yoxdur. İstənilən tərəfdən düşə bilər, üstdən, yandan, sağdan, soldan, hər bir tərəfdən düşə bilər. Alt istisna olmaq şərti ilə, çünki altda bizim oturan hissə var.
Yəni havada çəkmirik fiquru, hər hansı bir hissəyə oturmuş formada çəkirik. Bu da hansı ki bizdə akademik qaydada bir söz var. Fiqur oturub bu deyilişi görmək üçün fiquru tam şəkildə oturtmaq və kölgəni düzgün şəkildə qoymaq lazımdır. Təbii ki, komponovkaya da mütləq fikir verin. Kürə digər dərslərimizdə də qarşımıza çıxacaq və onda artıq bütün şəkildə ştrixlənmiş versiyanda sizinlə bölüşəcəm və sizə izahatını eləyəcəm. Biz kürə ilə bugünlük yekunlaşdırırıq. Kürə dərsimiz bu qədər idi. Məncə yetərincə sadədir. Diqqətlə işləsəz, davamlı işləsəz, praktika eləsəz, nəticə əldə eləmiş ola bilərsiniz. Baxmayaraq ki, onlayndır, amma onlaynla da çox yaxşı nəticələr əldə eləmək mümkündür. Bugünlük bu qədər. Gələn dərslərimizdə görüşənədək. Təşəkkür edirəm.